Siyasəndə payızlıq taxıl səpininə oktyabrın əvvəllərindən başlanıb. Artıq 2200 hektar ərazidə səpin aparılıb. Amma havanın quraq keçməsi səpin prosesini gecikdirir. Yerin bərk olması texnikaların işini çətinləşdirib. Ay yarım bundan qabaq, yəni yoxladıq, şum eləmək istədik. Köpən batmadı yerə bir çox sahələrdə. Xüsusilə də dincə qoyulmuş torpaq yerlərdə heç batmadı. Və biz məcbur olduq ki, şumu yubadaq. Bir çox adamlar gözlədilər, yağış yağsın, torpaq bir qədər yumuşaqsın. Əslində bu vaxtda qutarırdı şum bizdə. Amma yağıntıların olmaması, quraq keçməsinə əlaqədar şum gecikdi. Eləcə də səfin gecikir. 2 hektar torpaq sahəm var, əkirəm onu. Qobustan sonra əkirəm. Özə məhsuldarı qəşəng, yaxşı. Amma quraqlıq olduğuna görə heç nə. Ötən ildə havanın quraq keçməsi taxıl səpinini gecikdirib. Nəticədə məhsuldarlıq aşağı olub. Əkin sahibləri yenə eyni nəticənin təkrarlanmasından narahatdır. Əvvəllər yağıntı olanda yaxşı olurdu. Lap hektarına 15-17 sentinə olurdu. İndi 2 ildir, keçən illər heç olmadı, quraqlıq oldu. Heç kombayn salmadılar sahələrə. Salanlardır nə qədər 200 kilo, 300 kilo məhsuldarlıq oldu. Bu ildə ondan da bir şübhə var. Qupquru. Baxın, özünüz görürsünüz də. Nətər deyək, əzilib eləməyək, torpaq eləməyək. Bu il Siyəcəndə 7000 hektar ərazidə payızlıq taxıl əkilməsi nəzərə tutulub. Bugünə dək 2200 hektar ərazidə səpin aparılıb. Elmar Əbülfətoğlu, Məhrəm Feyzullayev, Siyəcəndə.